Arazsay üzerindeki Ümid Körpüsündən keçen Türkiye Respublikasının Hidromek şirkətinin istehsalı olan təkərli və tırtıllı yükləyici, ekskavator və greyderlər, eləcə də onların ehtiyat hissələri xüsusi daşıma vasitələri ilə Naxçıvan Muxtar Respublikasına getirilib. Mühendis texnikalarının silahlanmaya daxil edilməsi münasibətilə Əlahiddi Münqoşun Ordunun hərbi hissəsində mərasim keçirilib. Mərasimdə hərbi hissənin zabiti Ramil Dadaşov və Hidromek şirkətinin nümayəndəsi Murad Armağan, Azərbaycan Respublikası ilə Türkiyə Cümhuriyyəti arasında mövcud olan hərbi sahədəki yüksək səviyyəli əməkdaşlıqdan danışıblar. Bildirilib ki, Azərbaycan Respublikası hökuməti ilə Türkiyə Respublikası hökuməti arasında hərbi maliyyə əməkdaşlığı haqqında sazişə əsasən yeni texnikaların silahlanmaya qəbul edilməsi, mühəndis təminatı bölmələrinin texniki imkanlarının Türkiyə Respublikasının milli istehsalı olan texnikalarla gücləndirilməsi baxımından mühüm əhəmiyyət kəsb edir. Çıxışların ardından texnikaları gətirmiş heyətə Əlahiddi Münqoşun Ordu Komandanlığı tərəfindən qiymətli hədiyyələr təqdim edilib. Qeyd edək ki, qardaş Türkiyə Respublikasının Hidromek şirkətinin mühəndisləri tərəfindən hazırlanmış təkərli və tırtıllı yükləyici, ekskavator və greyderlər bir çox üstünlüklərə malikdir. 40 ildən artıq istehsal təcrübəsi olan Hidromek şirkətinin istehsal etdiyi mühəndis texnikaları davamlılığı, yanacağı qənaəti və rahatlığı ilə seçilir. Müasir dizayn və texnologiyalı Hidromek maşınları fərqli iş şəraitlərində operatorun rahat və təhlükəsiz işləməsini təmin edir. Zabit Süleymanov, gördüyünüz bu texnikalar çevikliyi, manevr qabiliyyəti və universallığı ilə digər texnikalardan fərqlənir. Texnikalar ordunun silahlanmasına daxil olmaqla mühəndis hissə və bölmələrinin mühəndis təminat tapşırıqlarının yerinə yetirməsində böyük rol oynayır. Bu texnikalar istənilən hava şəraitində və çətin reliflərdə qarşıya qoyulmuş tapşırıqları qısa zaman ərzində yerinə yetirməsində malikdir. Beynəlxalq nüfuzlu dizayn mükafatlarına layiq görülmüş Hidromek texnikaları inşaat maşınları bazarında özünə məxsusluğu ilə seçilir. İstifadəsinin ehtiyacları nəzərə alınaraq tərtib edilmiş təkərli və tırtıllı ekskavatorlar ağır tikinti işlərində fasiləsiz işləyə bilir. Qabaqcıl texnologiya ilə istehsal olunan arxa yükləyicilər çətin şəraitdə ildə 2000 saatdan artıq istifadə üçün nəzərdə tutulub. Bu yükləyicilər geniş görüntü bucağı və operator üçün rahat iş mühiti ilə ən çətin şəraitdə belə görülən işi asanlaşdırır. Hidromek şirkətinin istehsal etdiyi greyderlər qazma, kəsmə və kürəmə ilə bərabər müxtəlif işlər üçün təyin edilib. Əlahiddi Münqoşun Ordunun maddi texniki təminat bazası günü-gündən daha da güclənir, ordumuz qüvvətlənir. Türkiyə Respublikasının Hidromek şirkətinin istehsalı olan bu yeni texnikalar mühəndis təminatı tapşırıqlarının yerinə yetirilməsini daha da asanlaşdıracaq.